Yazın əvvəlində bizim irəli sürdüyümüz ssenari ilə gedir Azərbaycandakı proseslər. Biz o zaman dedik ki, yəqin ki, parlament seçkiləri də növbədən kənar və qəfil keçiriləcək. Çünki COP29-u bəhanə eləyərək payızda keçirilməli olan seçkiləri yayda keçirmək istəyirlər. Əslində, COP29 olacaq noyabr ayının ikinci yarısında. Onun Azərbaycan xalqına nə dəxli var ki, nəyə görə Azərbaycan xalqı noyabrın 3-də rahat seçkisini keçirdiyib, ondan 10-15 gün sonra da həmin o beynəlxalq qonaqları qəbul edə bilməsin. Kimə mani olur? Məyər o seçki komissiyasının üzvləri, gedib o səs verəcək insanlar, COP29-un təşkilat komitəsinin üzvləridir, onlara mani olsun bu. Bu bəhanədir. Bunu bəri başdan deyirəm ki, COP29-u Azərbaycanda keçirməklə parlament seçkilərini payızdan yaya irəli çəkməyin arasında səmimi, gerçək bağlılıq yoxdur. Bu bəhanədir. Bəhanədən istifadə eləyib, deməli, seçkiləri yaya salırlar. Baxın, bütün illər ərzində, son illər ərzində Azərbaycanda azad mətbuatı məhv eləmək, vətəndaş cəmiyyətini məhv eləmək, müxalifəti məhv eləmək siyasət aparılıb və Azərbaycanda siyasi məhbusların sayı tarixi rekorduna çatıb, 300 nəfərə yaxın və bu vəziyyətdə də Azərbaycan hakimiyyəti hər hansı rəqabət imkanından qorxur. Baxın, yayın o ən isti aylarına hazırlaşırlar, demək ki, parlament seçkilərini təyin etməyə. Sizin dediyiniz kimi artıq deputatların imzası toplanılır. Mən bir qeyri-rəsmi məlumat aldım ki, hətta ola bilsin ki, elə bu həftənin 5-ci günü sessiya çağırılsın. Bu da o deməkdir ki, məhz yay aylarında deməli yeni parlament seçkiləri təyin olunacaq. Və bizim son aylarda təyin etdiyimiz mitinglərin hamısına hökumətin heç bir əsas gətirmədən yox deməsi də onu göstərir ki, Azərbaycan hakimiyyəti heç nəyi dəyişmədən, demokratik yarışa elementar imkanlar yaratmadan bu seçkiləri yenə də seçki şovusu kimi keçirmək istəyir. Yəni Azərbaycan hakimiyyəti növbəti dəfə seçkiyə yox, seçki tamaşasına, seçki şovusuna hazırlaşır. Biz artıq bunu görməliyik. Və tamamilə sizinlə razıyam. Bu günlərdə demək ki, qeydiyyatda olan 26 partiyanın 25-i ilə keçirilən tədbir də həmin bu seçkiyə hazırlığın bir tərkib hissəsidir. Azərbaycan hakimiyyəti sanki bütün dünyaya, elə Azərbaycan xalqına da mesaj vermək istəyir ki, bir partiya istisna olmaqla hamı ilə biz diyaloq içindəyik, müəyyən bir ortaq məxrəc tapmışıq və s. Bunun mesajını verir bütün dünyaya. Burada iki məsələnin mən altını cızmaq istəyirəm. Biri seçkilərlə bağlı idi. Biri isə sizin o vurğuladığınız təkilənmə kimi qiymətləndirilən hadisə ilə bağlıdır. Hər ikisində mən münasibət bildirmək istəyirəm. Birincisi seçkilər əgər indiki status quo ilə keçiriləcəksə, yəni siyasi məhbuslar azad edilmədən, sərbəst toplaşma azadlığı təmin edilmədən, ən elementar rəqabət imkanları olmadan, səslərin sayılmasına nəzarət imkanı olmadan, yəni müxalifətin seçki komissiyalarında heç təmsilçiliyinin belə olmadığı şəraitdə keçiriləcəksə, bu seçkilər qeyri-legitim olacaq, Rusiyada, Belarusda keçirilən seçkilərin biri olacaq və həm Azərbaycan xalqı tərəfindən, həm dünya birliyi tərəfindən onun legitimliyi tanınmayacaq. Azərbaycan hökumətinin belə bir ümidi var ki, hansısa bir manevrlərlə, müəyyən bir belə deyək ki, müxalif mövqeyli bəlkə də adamların bəzilərinin parlamentdə təmsilçiliyinə şərait yaratmaqla beynəlxalq tənqidləri azalda bilər. Hətta Azərbaycan parlament nümayəndə heyətinin aşpada mandatının tanınmasına nail ola bilər. Bununla əlaqədar mən demək istəyirəm ki, əziz həmvətənlər, önəmli parlamentdə kimlərin təyin olunması deyil. Önəmli olan onların seçilməsi yoxsa təyin olunmasıdır. Baxın, çox açıq şəkildə bəyan edirəm. Hətta təmsil elədiyim Xalq Cəbhəsinin və Milli Şuranın təmsilçiləri belə bu şərtlər altında o parlamentə təmsil olunsa, o parlamenti o legitimləşdirməz. Şərtlər dəyişməsə, bu şərtlər altında heç bir rəqabət imkanı olmadan, bir daha vurğulayıram, səslərin sayılmasına belə nəzarət imkanı olmadan, sərbəst toplaşma azadlığı olmadan, məhbuslar azad edilmədən, bu şərtlər altında ora kimi təyin edirsən elə o parlamentə legitimlik gətirməz. Bunu çox açıq şəkildə bəyan edirəm. Və onu da vurğulamaq istəyirəm ki, parlament seçkilərinin belə bir rüsvayçı mühitdə
Azərbaycan xalqı və dünya birliyi tərəfindən legitimliyi tanınmayacaq şəkildə növbəti dəfə keçirilməsi Azərbaycan üçün də elə hakim qruplaşma üçün də mənfi nəticələr verəcək. Necə? Əgər indiki həssas məqamda, regionumuzda, biz bütün müsahibə boyu bu barədə danışmışıq, bütün gərginliklərin episentrinin bizim regiona köçdüyü bir zamanda Azərbaycanda siyasi mübarizənin parlamentə köçürülməsi, normal, dinç, hakimiyyət dəyişikliyi mexanizmlərinin işləməsi bizim dövlət maraqlarımızı da təmin edir. Hətta hakimiyyətdəki qruplaşmanın yarım əsrdən artıq Azərbaycanı idarə edən ailə hakimiyyətinin də maraqlarına uyğun olar. Bəli, bu da həmin o nadir hallardan biridir ki, hakim qruplaşma ilə Azərbaycan xalqının marağı çox maraqlıdır ki, üst-üstə düşür ki, əgər ölkədə dinç demokratik dəyişikliklərin önü açılsa, parlament seçkiləri rəqabət mühitində keçirilsə, bu Azərbaycanın milli maraqlarına da uyğun olar, hakim qruplaşmanın da maraqlarına uyğun olar. Onların marağına niyə uyğun olar? Çünki siyasi mübarizə məhz parlamentar sistem daxilində gedər və belə deyək, seçkilər, seçki qutuları vasitəsilə hakimiyyətlər dəyişər. Bunun alternativi günün birində sosial partlayışlardır. Bunu açıq demək lazımdır. Bugün hələ də Azərbaycanda legitim müxalifətin varlığı, hələ də demokratik seçki imkanının nəzəri də olsa ehtimal edilməsi bizi o sosial partlayış ssenarisinə alternativsiz saxlamır. Bir var ki, heç bir alternativ variant olmasın. Yalnız xalqın bütün fikri zikri olsun ki, günün birində bu ölkədə sosial partlayış olmalıdır, başqa çarə yoxdur. Bu gün isə hələ də o qapı biraz aralıdır. Hələ də bu ölkədə demokratik seçki keçirmək imkanları nəzəri cəhətdən də olsa var. Bu, Azərbaycan xalqının maraqlarına uyğundur. Bəli, hakimiyyətin də maraqlarına uyğundur. Bizi o hissəsi az maraqlandırır ki, onları qani eləsin, bu vəziyyət onların marağına uyğun olsun. Amma biz millətimizin marağından çıxış eləyərək deyirik ki, məhz parlamentar sistemin işləməsi, məhz demokratik seçkilərin keçirilməsi vasitəsilə ölkədə hakimiyyət dəyişikliyi ənənəsinin yaranması bizim ümummilli maraqlarımıza uyğundur və milli ideyaya çevrilməlidir. Azərbaycan hakimiyyəti bu qapını bağlayacaqsa axıra qədər, həm də özünə pislik etmiş olacaq və indiki qeyri-sabit regionda bundan sonra daha böyük çaxnaşmalar üçün obyektiv zəmin yaratmış olacaq. Eyni zamanda beynəlxalq təzyiqlərin də Azərbaycana artması üçün özü öz əli ilə şərait yaratmış olacaq. Qaldı sizin sualın ikinci hissəsi ilə bağlı. Yaranmış mənzərə, deməli, AXCP istisna olmaqla aparılan o diyaloq görüntüsü bizdə o təklənmək təəssüratı yaradır mı? Xeyr, əziz həmvətənlər. Bilirsiniz, təklənmə təəssüratı o zaman bizdə yaranardı ki, hansısa bizim yanlış siyasətimizin nəticəsində bizimlə birlikdə olmaqdan imtina eləyən, amma bizdən fərqli, hətta bəzən bizdən də effektiv şəkildə digərləri hökumətlə mübarizə aparsınlar, fərqli taktikalar istifadə eləsinlər, fərqli birliklər yaratsınlar və bizim bacarmadığımızı da bacarsınlar. Bizim elədiklərimizi daha yaxşısını həyata keçirsinlər. Hə, o zaman bizim doğrudan da təklənmə hissi yaşayardıq və bunun siyasi məsuliyyətini də daşıyardıq ki, biz harada hansı yanlışı elədik ki, bu mübariz insanlar bizimlə birlikdə olmaq istəmədilər, gedib başqa bir yerdə bu güc mərkəzini yaradıb, bizim də bacara bilmədiyimiz nələrsə ortaya qoydular. Onun o həqiqətən də həm təklənmə olardı, həm də biz onun siyasi məsuliyyətini də daşımağa hazır olardı. Amma belə bir situasiya yoxdur axı. Baxın, əziz həmvətənlər, mən məcburam sizə xatırladım ki, Milli Şura yarananda ölkənin bütün demokratik qüvvələri birləşmişdi. Hamı birləşmişdi. O zaman üzdə olan 6-7 partiya, partiya şəklində bu prosesə qoşulmuşdu. Bütün vətəndaş cəmiyyəti təmsilçiləri, azad medianın ən nüfuzlu nümayəndələri, o cümlədən hətta dini icmanın nümayəndələri, ölkənin ən tanınmış 128 nəfər şəxsi bir araya gəlib bu Milli Şuranı yaratmışdılar. Sonrakı 10 ilin ərzində ən müxtəlif üsullarla, ən müxtəlif motivlərlə, o cümlədən daha çox da hökumətin təzyiqi nəticəsində buradan getdilər. Biz heç yerə getməmişik. Və buradan gedənlər gedib başqa bir yerdə yeni bir parlaq bir mübarizə cəbhəsi açmadılar.
Yenə az-çox aparılan mübarizə bizim tərəfimizdən aparılıb. Ötən illərdə baxın, xatırlayın, keçirilən mitingləri xatırlayın, razılıqla keçirilən mitingləri xatırlayın, razılıqsız keçirilən mitingləri xatırlayın. Görəcəksiniz ki, yenə də bu bizim işimiz olub, əsas etibarilə, xırda istisnalarla. Ona görə də, əziz həmvətənlər, hesab eləyirəm ki, biz mübarizə aparan siyasi qüvvələr xalqın böyük əksəriyyəti ilə bir yerdəyik. Xalqın böyük əksəriyyətini biz təmsil edirik. Bu gün Azərbaycanda asan deyil bizimlə çiyin-çiyinə durmaq. Baxın, nə qədər adam istəyər ki, Gözəl Bayramlının, Oqtay Güləliyevin, İbrahim İbrahimlinin, Babək Həsənlinin, Elnur Fərəcovun taleyini yaşasın. Nə qədər adam bunu istəyər? Nə qədər adam istəyər ki, Tofiq Yaqublu kimi 4-cü həbsə geçsin, ağır işgəncələrə məruz qalsın, Fuad Qəhrəmanlı kimi 4 qat siyasi məhbus olsun, Teymur Həzi kimi, Asif Yusifli kimi 5 il müddətində həbs yatsınlar, Məmməd İbrahim kimi 3 qat siyasi məhbus olsunlar, Aqil Məhərrəmli kimi gənc yaşında 4 il məhbus həyatı yaşasın, Ayaz Məhərrəmli kimi, Bəxtiyar İmanov kimi, deməli, siyasi məhbus həyatını yaşamış olsunlar, bizim gənclərimiz kimi, Fuad Əhmədli kimi, Orxan Baxışlı kimi, Ceyhun Novruzov kimi, Ramid Nağıyev kimi, saymaqla qurtarmayan siyasi məhbus həyatı yaşasınlar, Əlzamin Salayevin taleyini paylaşsınlar, Niyaməddin Əhmədovun taleyini paylaşsınlar, Sahib Məmmədzadənin taleyini paylaşsınlar, Şahin bəyin taleyini paylaşsınlar. Demək, bunların hamısını, bu taleyləri paylaşmaq üçün çox böyük iradə lazımdır. İşsiz qalan, 300-ə qədər inzibati həbs yaşayan cəhbətçilərin taleyini yaşamaq hər kəsin imkanı deyil. Milli Şuranın sədri Cəmil Həsənlinin elədiyi fədakarlığı eləmək hər kəsin imkanı deyil. Milli Şura Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəylinin 100 min manatdan artıq ödədiyi cərməni hər kəs ödəmək istəmir. Övladı ilə sınağa çəkilməyi hər kəs istəmir. Milli Şura Koordinasiya Mərkəzinin üzvü Vidadi Mirkəmal kimi pensiyadan məhrum olmaq, 100 min manat cərmə olunmağı hər kəs istəmir. Milli Şura Koordinasiya Mərkəzinin üzvü Nuraddin Mustafayev kimi istəmirlər ki, 3 övladları bir gündə işdən çıxarılsın adamlar. Ona görə də baxın, əziz həmvətənlər, bu taleyi yaşamaq istəyənlər azdır. Amma bizim üçün bu hələ təsəllidir ki, biz bu qədər ağır, şərəfli bir yolla yürüyürük, amma biz heç təklənməmişik. Bizim təkcə elə bu siyasi məhbus həyatı yaşayan, represiyaya məruz qalan insanlarımızın sayı yüzlərlə. İstənilən sərt avtoritar rejimdə heç yüzlərlə insan mübarizə aparmır. Amma biz minlərlə insanıq bu mübarizənin önündə olan, onun bir neçə yüzü birbaşa həbsxanalardan keçib, amma biz yenə də məhz öz prinsiplərimizə sədaqətli olmuşuq. Biz yenə də Azərbaycan xalqını təmsil etməkdə davam edirik. Ona görə də bizim təklənməyimizdən danışmaq yersizdir. Biz Azərbaycan xalqı ilə birlikdəyik. Biz Azərbaycan xalqının o narazı aysberginin görünən tərəfiyik. Əslində isə arxada çox böyük bir narazı xalq var. Azərbaycan hakimiyyəti bunu bilir. Bunu bildiyi üçün məhz Azərbaycan hakimiyyəti bizim mitinglərdən qorxur. Baxın, o zaman biz zəif olardıq, təklənmiş olardıq ki, hökumət həmin o dediyiniz o 25 partiyanda yığardı ətrafına, bizə miting meydanı verərdi, 3-5 min adamla biz toplaşardıq, sonra da gedib öz başının ətrafı ilə 100 minlik miting eləyərdi, xalqa göstərərdi ki, xalq kimi sevir, kimin ətrafında birləşib. Amma bunu eləyə bilmir. Nəyə görə eləyə bilmir? Çünki birincisi bilir ki, bizim miting hüququmuz təmin olunanda o meydanlar dolub daşacaq. İkincisi onu da bilir ki, nə qədər partiyanın adını öz yanında yazır yazsın, sabahları onlar miting eləmək istəsələr, necə ki vaxtilə yap edirdi axı, gərək polis gücünə polis kordonu yaradalar ki, ora gətirdikləri inzibati resursla adamlar gəlib orada siyahlara qol çəkəndən sonra mitingin dağılışmağını gözləmədən çıxıb getməyin qarşısını alsınlar. Yadınızdadır siz bu səhnələr, internetdən axtarış verib tapa bilərsiniz ki, polis kordonunu yatçılar necə yarıb mitingdən qaçırlar. Çünki onları müdürlər gətirmişdilər meydana. Onlar hamısı getdilər müdürlərə öz hesabatlarını verdilər ki, mən burada iştirak edirəm. Sonra da çıxıb getmək istədilər. Amma onların qabağını polis kəsdi. Baxın, biz mitingə gedəndə bizim qarşımızı polis kordonu kəsir. Onlar isə mitingdən
evlərinə getmək istəyəndə qabağını polis kordonu ilə aldılar ki, o görüntünü yaratsınlar ki, güya burada minlərlə insan gəlib yapın mitinginə. Baxın, Azərbaycan hakimiyyəti siyasi qüvvə olaraq bax beləcə iflas edib. Ona görə də hesab edirəm ki, Azərbaycan xalqı da, Azərbaycan hakimiyyəti də bunu bilir. Biz Xalq Cəbhəsi Milli Şura olaraq xalqımızla bir yerdəyik. Xalqımızın əzilən hüququ, haqqı tapdalanan böyük əksəriyyəti ilə bir yerdəyik. Və nə qədər çətin olsa da, həmin o böyük haqqı, hüququ pozulan toplumu təmsil eləmək həm də şərəfli bir işdir. Ona görə də biz şərəflə bu yolu axıra qədər davam etməkdə israrlıyıq.